ki, Zaqatalada fərdi yaşayış evində partlayış olub. Hadisə Zaqatala şəhəri İmam Şamil küçəsindəki evlərin birində baş verib. 92 yaşlı Asiyə Məmmədova özünə məxsus yaşayış evində qaz sobasını yandırmaq istəyən zaman anidən yanğınla müşahidə olunan partlayış olub. Nəticədə müxtəlif dərəcəli yanıq xəsarətlər alan yaşlı qadın Zaqatala rayon mərkəzi xəstəxanasına yerləşdirilib və onun evdə tək yaşadığı bildirilir. Faktla bağlı isə araşdırma aparılır. Xəstənin müayinə zamanı vəziyyəti olduqca ağır. Müayinə zamanı gövdənin hər iki yuxarı ətrafının və hər iki budun ikinci, üçüncü dərəcəli alov ilə termiki yanığı xəsarəti aşkarlanmışdır. Yaralar cərrahi işlənilib, aseptik sarğı bağlanılıb, xəstəyə ilkin tibbi yardım göstərilib və xəstə sonrakı müalicə üçün Bakı şəhərinə göndərilməsi planlaşdırılır.